Sabahınız xeyirli olsun, hörmətli izləyicilər. Endu Xəbərin bugünü olan buraxılışında əsas məlumatları diqqətinizə çatdıracağıq. Naxçıvan Dövlət Universitetinin tələbələri sənaye eli ilə əlaqədar istehsalat müəssisələrində olublar. Sənaye sahəsində rəqabət qabiliyyəti və ixrac yönümlü məhsul istehsalının təşviqi, innovasiyalara əsaslanan yeni müəssisələrin qurulması və uğurların artırılması üçün 2022-ci il Muxtar Respublikada sənaye ili elan edilib. Bununla bağlı tədbirlər planı təsdiq olunub. Ali Təhsil Ocağının Tələbə Gənclər Təşkilatının təşəbbüsü ilə bu münasibətlə tələbələr Naxçıvan şəhərində yerləşən sənaye müəssisələri ilə tanış olublar. Naxçıvan avtomobil zavodunda olan tələbələrə avtomobil sənayesində tətbiq edilən yüksək səviyyədə dizayn, təhlükəsizlik və ekoloji normalara uyğun ən müasir avtomobillərin istehsalı ilə bağlı məlumat verilib. Qeyd olunub ki, istehsal prosesində Almaniya, İtaliya və Belçikadan gətirilən ən son texnoloji avadanlıqlardan istifadə edilir ki, bu da öz növbəsində hər il yeni model avtomobillərin istehsal edilməsinə təkan verir. Həmçinin o da bildirilib ki, Çinin FAV Industrial Group avtomobil istehsalçısı ilə bağlanan müqaviliyə əsasən hal-hazırda FAV markalı avtomobillərin istehsalına başlanılıb. Ləzzət bisküvit və şokolad fabriki MMC ilə tanışdıq zamanı müəssisədə gedən ümumi iş prosesinin mahiyyəti, məhsulların istehsal mərhələləri haqqında mütəxəssislər ətraflı məlumat verib. İstehsal prosesi ilə əyani formada tanış olan tələbələr istehsalın gigiyenik qaydalara əməl olunmaqla aparılmasına şahidlik ediblər. Gəmiqaya Sənaye MMC Məhdud Məsuliyyətli Cəmiyyətində diqqətə çatdırılıb ki, sənaye kompleksi fərdi bir müəssisə kimi iki dəzgahlı olaraq dəmir polad istehsalına başlayaraq 2004-cü ildən Gəmiqaya Sənaye Kompleksi Məhdud Məsuliyyətli Cəmiyyəti adı ilə bu sektorda xidmətlərini bu günə qədər davam etdirir. Qeyd edilib ki, firma 2010-cu ildən yeni metal qurğusundan istifadə edərək öz işlərini davam etdirməkdədir. Sonda Tudor Logistika və Sənaye Mərkəzi Məhdud Məsuliyyətli Cəmiyyəti ilə tanışdıq zamanı diqqətə çatdırılıb ki, 3 istehsal sahəsinə əhatə edən müəssisədə 1229 kvadrat metrlik bir ərazini qənd istehsalı və şəkər tozu qablaşdırılması, 880 kvadrat metrlik bir ərazini dənli və paxlalı bitkilərin qablaşdırılması, 1147 kvadrat metr ərazini isə çay qablaşdırma sahəsi əhatə edir. Vurğulanıb ki, mərkəzdə istifadə olunan cihazlar Avropa standartlarına cavab verən Türkiyə Respublikasının istehsalı olan avadanlıqlardır. Məmməd Bağır Dünyamaliyev, Fəxriyə Səyyadova, Hüseyin Rəhimov, Endu Xəbər. Buraxılışımız davam edir. Naxçıvan Dövlət Universiteti tələbələrinə layihələrin yazılma qaydaları barədə təlim keçiblər. Naxçıvan Dövlət Universiteti Tələbə Gənclər Təşkilatının təşəbbüsü ilə Ali Təhsil Ocağının Beynəlxalq Münasibətlər və Hüquq Fakültəsində layihələrin yazılması və idarə olunması qaydaları barədə onlayn təlim keçirilib. Təlimin layihələrin yazılması idarəçiliyi və maliyyə savadlılığı üzrə təlimçi ekspert Azad Manaslı keçib. Təlimdə çıxış edən Universitet Tələbə Gənclər Təşkilatının sədri Əziz Qasımov tələbələrin belə təşəbbüslərini qiymətləndirib və təlimin işinə uğurlar arzulayıb. Qeyd edilib ki, tələbələr bu cür tədbirlərə qatılmaqla gələcəkdə öz peşə təcrübəsini artıracaq. Azad Manaflı tələbələrə layihələr və onların yazılma qaydaları, layihələrin idarə edilməsi funksiyaları, güclü cəhətlər, zəif cəhətlər, imkanlar və təhlükələr analizi haqqında ətraflı məlumat və zəruri tövsiyələr verib. Əldə edilən nəzəri biliklərin praktikada tətbiq edilməsi məqsədi ilə qrup işləri təşkil edilib. Tələbələr öz sosial layihələrini auditoriyaya təqdim edib. Yekunda təqdim olunan layihələr qiymətləndirilib. Səadət Əliyeva, Fərid Əliyev, Ayxan Süleymanov, Endu Xəbər. Buraxılışımız davam edir. Orta məktəb şagirdləri Naxçıvan Dövlət Universitetində olublar. Naxçıvan Şəhər Xanım Qızlar Liseyinin şagirdləri Naxçıvan Dövlət Universitetinin tibb fakültəsində olublar. Fakültənin dekanı, biologiya üzrə fəlsəfə doktoru Dosent Elsəvər Əsədov şagirdlərə fakültə haqqında ümumi məlumat verib. Qeyd edilib ki, 20 ildən artıq təcrübəsi olan fakültənin fəaliyyətinə göstərilən dövlət dəstəyinin nəticəsidir ki, bugün tibb fakültəsi üçün ayrıca bina, xəstəxana mövcuddur. Diqqətə çatdırılıb ki, peşəkar tibbi kadrların hazırlığı üçün xarici universitetlərlə geniş əlaqələrə malik universitetin təcrübə mübadiləsi beynəlxalq layihələrdə iştirakı diqqət mərkəzindədir. Müasir avadanlıqlarla zəngin laboratoriyaların qurulması fakültənin tədris imkanlarını daha da artırır. Vurğulanıb ki, tibb fakültəsinin məzunları nəinki Naxçıvanda, hətta onun hüdudlarından kənarda Amerika Birləşmiş Ştatları, Braziliya, İspaniya, Almaniya, İtaliya, Türkiyə və digər ölkələrdə təhsillərini davam etdirərək Muxtar Respublika səhiyyəsinin inkişafına öz töhfələrini verirlər. Təməl tibb fənləri kafedrasının müdiri, tibb üzrə fəlsəfə doktoru İlhamə Mustafayeva, mulyaj
simulyasiya kabinəsi ilə tanışlıq zamanı şagirdləri ilkin tibbi yardım haqqında məlumatlandırıb. Daha sonra şagirdlər fakültədə fəaliyyət göstərən kitabxana, kompüter otağı, histologiya, anatomiya, fizioterapiya, patologiya, stomatoloji simulyasiya, əczaçılıq simulyasiya kabinələri, kimya, fiziologiya və stomatoloji texniki laboratoriyalarla tanış olublar. Bundan sonra məktəblilər qruplara bölünərək müxtəlif dərs proseslərində iştirak ediblər. Dərs müddətində laboratoriya təcrübələrində iştirak edən şagirdlər universitetin klinik xəstəxanasında tələbələrin iştirakı ilə bilavasitə xəstə müayinələrinin aparılma qaydalarını müşahidə ediblər. Universitetin Xarici Dillər Fakültəsində keçirilən tədbirdə Məhəmməd Tağı Sidqi adına 4 saylı orta məktəbin şagirdləri və təcrübəçi tələbələr olublar. Fakültə haqqında ümumi məlumat verildikdən sonra şagirdlər fakültədə mövcud olan maddi texniki baza ilə tanış olublar. Xarici dilin öyrənilməsinin məqsəd və əhəmiyyəti adlı tədbirdə abituriyentlər xarici dili öyrənməyin vacib məqamları haqqında məlumatlandırılıb. Fakültənin dekanı, filologiya üzrə fəlsəfə doktoru, dosent Şirməmməd Qulubəyli tədbirdə çıxış edərək xarici dilin öyrənilməsinin məqsəd və əhəmiyyəti haqqında danışıb. Sonra fakültənin müəllimləri aktual mövzula bağlı çıxışlar ediblər. Şagirdlər Xarici Dillər Fakültəsində dərs prosesi ilə yaxından tanış olub, sinxron tərcümə mərkəzində Lingafon kabinədə dərsin və tərcümə prosesinin gedişi barədə ətraflı məlumat əldə ediblər. Sonda şagirdlər ədəbiyyat kabinəsində ingilis dili və Amerikan yazıçılarının kitabları ilə tanış olub və oradakı kitabxanadan istifadə qaydalarını öyrəniblər. Məmməd Bağır, Dünya Maliyev, Fəxriyə Səyyadova, Ayxan Süleymanov, İndu Xəbər. Belə hörmətli tamaşaçılar, İndu Xəbərdən bugünə təqdim edəcəyimiz əsas məlumatlar bunlardan ibarət idi. Qeyd edək ki, xəbərləri indu.edu.az saytına daxil olub, YouTube kanalımızdan və digər sosial şəbəkə hesablarımızdan izləyə bilərsiniz. Sağ olun, sağlıqla qalın.